Selam hürmetli dinleyiciler. Bugün biz sizinle Windows 10'u uninstall programını ustanov gelecek. Orada benim videom var. Kanalımda Windows 7'de olan da. Bu ne programdı? Bu programdaki bütün hamsın yani açır görsədir yani. Deməli nədir? Deyək bunu bağlayaq. Zibilə çıxırıram. Zibilə çıxara vıraq, bıra vıraq. Birinci çıxartıram yani fayl qırağa sonra açıram deməli tx ustanovka var burada buram tx ustanovkanın üstüne substitute deməli uninstall to da baxırıq tx ustanovkada burada içinde kulüç olacak siz bu poiskta Google'da aktarıp bu programı uninstall tool programı tapabilirsiniz. Çok fonksiyası var onun. Deməli, ustanovkanı açıram. Burada ne deyir? Option informasiya dili Rus dilinde mən tapmışam. Dali vururam. Deməli, portativni. Portativ nədir? Pozostivi British versiyonu. Yani bu ustanov gelesin yoksa portativ mi? Portativ odur ki yani ustanovkasız ondan istifadə eləmək olur o programda. Yalek na rapoçum stala, yalek minipus, kusturoyunu provadnik, ska repak, ska çatnovi repak vesaire. Bunlar etmeye lazım deyibsə bir dakika bas provadnik kusturoyunu kubkası 23 MB tutacak. Bizde 13 GB'dan yukarı yeri var. Ustanovka. Deməli ustanovka gedir. Gözləyirik. Это приятно пользоваться substitute ustanovka olundu və proqramı deyir açım açmayım. İndi isə biz bir baxaq görək ki proqram lisenziyonu deyə yox. Crack by. Это программа зарегистрирована Crack by. Все, yəni ki deməli açar crack açarı var artıq içində. Bu nə üçündür proqram? İndi mən sizə deyirəm real, nə bilim, nə. Burada bizdə lazım olmayan lazım Intel Security Truki bizə bu lazım deyil. Bunu mən deinstallasiya vururam. Deinstallasiya odur ki biz yəni təmiz udalı pilləcəyini Truki Pritopistev panelini Türkiye udala pirleşen Türkiye insesi kusturu putu udala nesli tüşe element ki razblokirovka Windows razblokirovka putom raspoznavanie lica i dispatcher paralel moce dispozu svoje profil Türkiye bu bize lazım diyor. Onu göre okudum Rusça görüm ne diyor. Mene lazım olan faylları bozuram. Sen indi birinkisini pozdum yani göstermeyeyim odur ki ve bu program en çok neye göre istifade ediyor bunun funksiyaları çoxdur size de mesela diyorum uninstall programın birinci növbədə yani burada sizin kompüterinizde həmişə olmalıdır ki onunla əlavə burada fikir verin avtozapus söhbəti də var. İndi sizə başa salacağım. Əgər kimsə baxmıyorsa videonu bilməyibsə onlara da barədə başa salacağım. Aha, deməli belə hesab edir. Proses Prezagoskisin Prezagoski seçəcəz. Hörmətli dinləyicilər, bayaq Prezagoski oldu və biz ona görə də bunu eləyə bilmədik. Deməli burada iki prenudu tinudalenia odur ki, əgər burada hər hansı bir proqram pozulmuşsa elden pozulmuşsa onda biz buradan geri prenudite nudaline koyup pozacağız. Deinstallasiya nedir? Gəl indi bunu burada antivirüsdür bu. MS Security antivirüsdür. Bizde Kaspersky var yani o lazımdır. Ona göre koyaq bunu deinstallasiya. Bayaq bəzi proqramlar var ki yəqin ki siz bilirsiniz təmiz pozulmaq üçün gərək Prezagruzka geçsin. Mən de elə promuna vurdum ona göre. Ha, o da litvaram bu mənə lazımdır. Mən olsa həmişə lisenziyonlu Kaspiskin işlədirəm. Xoşuma gəlir zor proqramdır. Deməli belə computer abis pitch bu da nəsə baş bu computera. Sekret var.
baxırıq. Deinstallasiya. Görə nə deyəcək. Udaleniya üskan baza üstü baza işte edib. Baxa sakınca proses deinstallasiya. Ha, hələnçik ya hələ ki pozulma pozma gedir. Встроенная программа удаления закончила свою работу. Вы хотите сделать полное сканирование вашей файла системы в реестре, чтобы найти принадлежащий программ запуск. Bu ne demeydi? Demeli odur ki, biz, yani her hansı bir programı pozanda onun reestirde başka bir yerde papkaları kalır programı. Bu ise uninstallsa. Götürüp həmin hansı bir proqram posunda reestri de təmizdir, reestri. Üstelik bir papkalan zanı da təmizdir. Bu da bize plüsdür. Yani ola bilər ki, hər hansı yerde bırakarsınız siz. Sonra əziyyət çəkəcəksiniz orada. Dolaca papka artıq fayllar olacaq. Bu isə təmizdir, reestri təmizdir deməyə də xeyirdir. Burada quşu yığışdırsa, hər dəfə soruşsa bizdə. Gən quşu yığışdırım ki, hər dəfə soruşsun. Və burada OK vuram. İndi skanirovanın gedir fayl, papka və reestir. Deməli, faylları axtarır kompüterdə həmin proqramı. Reestirini axtarır və elementləri axtarır. Görüm harda nə varsa indi göstərəcək bizə. Biz də baxacaq əgər bizə hansı lazımdırsa pozacaq, hansı lazım deyilsə saxlayacaq. Yəni pozma məsələdir. Kiveri deyib bir element var. Heykel, lokal və s. Yəni kivi onu udal edirəm. Yəni başqa elementə üst 5 nödəlini və sakret. Özümüz gördüyümüz kimi burada biz pozduq və bizim üçün də xeyri oldu ki təmizdəndi kompüter. Bir də da ehtiyac olmadı ki orada nəsə eləmə. Avtozapus nədir burada? Avtozapus biz kompüteri yandırdığımız zaman hansı proqramlar xoda düşür? Fikir verin. Browser Manager, PowerJDown. O bizə lazım deyil. Xoda düşsün, ona görə yığışdırırıq. Bu nədir? Kontrol bunu da lazımdır. Bu media getdi bu. Bizə lazımdır, lazım olanda açacaq. Microsoft OneDrive, yəni orada Setova, yəni Oblak adı. Oblak nədir? Biz fayllarımızı orada saxlaya bilərik və s. Mən belə şeydən istifadə eləmirəm. Lazımdır. Software Drivers, bunun adı lazımdır. Bir dənə Dispatcher Real HD, yəni zvuka görə yandıranda qoşulsun su. Lazım olan nəsə lazım deyilsə Browser Manager. Əgər üstü Pre-Start sistemi keçirdirək, əgər lazımdırsa və yaxud da qabağı quş qurur. Udalit ispiskə ispiskdən çıxardırıq. İstiyor çünki zapuska baxırıq. Nədir? Poisk, Google və s. bunlardır. Deməli, başqa burada nə funksiyalar var? Nastura kilsəsində heç nə əldə etmirik. Bu dilidir. Yəni rus dilində qoyuruq. Əgər başqa dillər kimsə istəyirsə türk dilində və s. olsun seçir. Burada quşda demə Pravrednalici obnovleniya. Yox, Novoy versiya Pristati proqramı. Yəni dikiz proqram biz açanda proqramı yeni versiyasını axtarsın. Yox, quş qoyuruqsa axtaracaq. Bizə nəyə gəlir? Biz bir versiya bəsdir. Çünki bizdə crack versiyasıdır. Pravera takşinalici beta testi, yəni beta test vasıfında yoxlasın. Yeni bunun versiyası Ataprojet çox ansıda menü problemi. Yəni problemlərə çox olsun ya yox. Bu problemi yəqin ki buralarda deyir de, yəni çox olsun ya yox. Sonra Perehadit Papku programı Exposure Total komandı lazım diyor bize. Interface bizde razı 64 püsü büyük ekran razmeri ne boyutta olsun. Burada rengi zaten vesaire düzeldi. Bileri bize bunlara hiçbirini elde edemirik. Deinstallasiya pozmaqdır. Bunu bize hiçbirini elde edemirik. Demeli Pasveç ve Nedam Rostanovlini programı, Pakazı ve Disproviş Akronos Nedam Rostanov programı, Ataprojet
Pandemi sürmeyin de burada hamsı var, hamsı var, hamsı var. Vesaire. Demelerim ben burada için değişik bir kelime. Bu programda biz gördük. Eğer neyse bir program buraya alav edilmezdirikse tabavet novi programı vuru. Burada resterde seçir ki hansı pozu vardır onu işte de bile tüküşü yani halası da işte değil. Adam işte de bile yani indip de gibi işliyse biz. Yok da bütün insanlar yani pozu vardır. Burada put kısmı pozu failu yani seçirik argument yazırıq nedir nedir. Yani malumat ve o keyword hem program otomatik olarak biz kompüter yandırında koda düşecek. Dikkatinize göre çok sağ olun. Gelen videolara like vurun, kanalımıza yazılın. Yeni videolar olacak. Helalik.